Bugünkü tədbirimiz bildiyiniz kimi kreativ sənaye ve yerli imkanlar adlanır. Bu Mədəniyyət Nazirliyinin tapşırığına əsasən artıq bir ildir ki, bu istiqamətdə tədbirlər həyata keçirilir. Məqsəd ondan ibarətdir ki, istedadlı insanları mədəniyyət sahəsinə cəlb etmək, yeni məşğulluq növü müəyyənləşdirmək, bir sözlə iqtisadiyyatı mədəniyyətə gətirməkdir. Və bugün biz çalışdıq ki, bildiyiniz kimi bugün 26 iyun Silahlı Qüvvələr gününə əlaqədar olaraq bu sərgini biz istədik ki, şanlı ordumuza həsr eləyək. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında bizə qələbə sevincini yaşadan ordumuza həsr etdik bugünkü tədbiri. Və burada əsasən 1-2 Qarabağ müharibəsi veteranlarının əlişləri, qazilərimizin, həmçinin mədəniyyət sahəsində çalışan işçilərin və könüllü insanların əlişləri, istedadlı insanların əlişləri bugün burada sərgiləndi.